gördük. Saz söz axşamında bugün elə saz havalarından, elə aşıq mahnılarından söz açacağıq ki, o havaları, o mahnıları çox tanıyırsınız, bəyənirsiniz və üstəlik sevirsiniz də. Bu o mahnılardır ki, böyük ustadlar, unudulmaz ustadlar, onları elə bir ləmslə, elə bir boğazla, elə bir səs effektinlə oxuyublar ki, onların adınla düşüb. Həmin mahnılar əvvəldən də var idi. Ancaq zaman içərisində Əkbər Cəfərovun oxuduğu asta-asta gəl qadasını aldığım mahnısı, məsələn, Cəlli havasının üstündə, Kamandar Əfəndiyevin oxuduğu İbrahim havasının üstündə, Ana mən qəribəm qərib, yaxud Şakir gözəlləməsi üstündə, Aşıq Şakir Hacıyevin oxuduğu mahnılar, Məmməd Ağa gözəlləməsi üstündə, Niyə gec-gec görünürsən, Bəylər gözəlləməsi və s. çoxlu havalar var ki, hamısını eşidəcəksiniz və deyəcəksiniz ki, bunlar doğrudan da məhz bu ustadlarla, bu böyük sənətkarlarla möhürləniblər. Çox əvvəldən də bu mahnıların oxumaq maneraları, oxumaq keyfiyyətləri böyük aşıqlar tərəfindən ortadaydı. Amma Əkbər Cəfərovun, Kamandar Əfəndiyevin, Şakir Hacıyevin, eləcə də Məmməd Ağa Babayevin yaratdığı o oxu tərzləri, oxu biçimləri elə keyfiyyətlər ortaya gətirdi ki, bu havalar, bu mahnılar yenidən dövrüyə girdi və uzun bir zaman ərzində onların səs tərzində, ləms tərzində yaşamaqda davam edir. Mən ilk olaraq istəyirəm ki, bizim istedadlı aşığımız buradadır, Altay Məmmətli, Fəxri Mədəniyyətçisi Ələkbər Ələkbərovla birlikdə Cəlli havasını, Ögey ana filmindən də hamınız tanıyırsınız. Asta-asta gəl qadasını aldığım mahnısını Əkbər Cəfərovun ləmsində Altay Məmmətli oxusun. Aşıq Altay, buyur. Çox sağ olun, Məhərrəm müəllim. Sözü gedən havanı təbii ki, Aşıq Əkbər Cəfərov səviyyəsində oxumaq qeyri-mümkündür. Sadəcə olaraq biz ənənəni davam elətdiririk. Tamaşaçılarımız da yaqın bağışlayar. O yol yaşasın.
keçmez azad döyrən bunu oyraq. Ərə düşmez azad döyrən bunu oyraq. Tarx boyu bir qada sınalım. Açıq Altay, bugün həm də bir imtihan günüdür. Sən və səndən sonra gəlib ifa eləyən açıqlar hamısı böyük açıqların yolunda oxuyacaq. Maşallah, sən imtihandan yaxşı çıxdın. İndi görək digər açıqlarımız, Aşıq Şakirin, Kamandar Əfəndiyevin, Bəylər Qədirovun, Məmmədağa Babayevin yolunda hansı imtihanlar veriləcəklər? Ona görə təşəkkür edirik. Hazırlaşın növbəti mərhəliyə. Qarşıdan gələn il böyük bir ustadın, unudulmaz Aşıq Şakir Hacıyevin 100 illiyi tamam olur. O bu möhtəşəm ömrün tam yarısını yaşadı. Ondan artığını yaşaya bilmədi. Amma əvəzində yaratdığı mahnılar, çal-çağırları illər, on illər və qərinələr uzundur ki, cəmaatın bağrı başındadır. Bundan sonra da 100 illər rahatlıqla adlayıb keçən mahnılardır. Bugün onun bir çox unudulmaz ifalarını xatırlayacaq. Amma ilk olaraq mən istəyirəm, nəvəsi buradadır, Babək Şakirli. O, babasının yolunla, Şirvan gözəlləməsi üstündə Tahir Zöhrə dastanından məşhur Balan Ərgiz mahnısını təqdim eləsin, ondan sonra söhbətimizi davam eləyəcək. Babək, buyur, zəhmət olmasa ilk öncə yoldaşlarını da bir təqdim eləkinə. Məhrəm əlim, siz salamlayıram. Gözəl Balaman ustamız, Tural qardaşımız, Tural Pənaxov, Qoşunağarada Gündüz qardaşımız, Nağarada Cahandar qardaşımızdır. Təşəkkür edirəm. Buyur. Sən Tahiri küstürmüsən,
bol qanadın kəsdirmisən, gəlir yolun pusturmusan, gəlir yolun pusturmusan. Babək var ol günə, qoy babanın ruhu şad olsun və sənə də yardımcı olsun. Çünki onun səsinlə, onun ruhunun dəstəyinlə bu sənət aləminə gəlmişsən. Mən onu demək istəyirəm ki, bu mahnı Şakirdən qabaqdır çox oxunurdu. Amma Şakir öz ifaçılıq manerasından elə bir möhür vurdu ki, mahnı Şakirin adına möhürləndi. O ənənəni yaşatdığınıza görə də hamınıza təşəkkür edirəm. Var olun. 80-ci illərin, yəni ötən əsrin 80-ci illərin əvvəlləri idi. Böyük bir ustadımız dastan gecələrinə başlamışdı. Kamandar Əfəndiyev Aşıq Qərib dastanını danışırdı. O dastanı o qədər belə deyək, əhatəli, dolğun və ustad yana təqdim edirdi ki, hamının belə deyək, ruhu yerindən oynayırdı. Amma bu dastanın içərisində elə mahnılar var idi, elə sasavalar var idi ki, o sasavalar, o mahnılar barədə illər və on illərlə adamlar danışmağa başladılar. Bugün o yolu davam elətdirən Ramin Qarayev, Ramin Oğuz gəlib sazınla birlikdə Kamandar Əfəndiyev məktəbini onun yolunda, onun ləmsində təqdim eləyəcək və Kamandar Əfəndiyevin orada oxuduğu bir neçə mahnını, mən daha çox istəyirəm İbrahimi havası üstündə Ana mən qəribəm, mən qərib mahnısı təqdim olunsun və görək ki, nə cür oldu ki, Kamandar Əfəndiyev öz səsinlə, çalğısınla İbrahimi havasını yenidən möhür kimi vurdu və dillər əzbərinə çevrildi bu mahnı. Buyursun, Ramin. Çox sağ olun, Məhərrəm. Gətirdim ana mən qəribəm qərib.
Çox var olasan, həqiqətən ifa tərzi, yəni ləms böyük ustadı xatırlatdı və sən də ləyaqətlə o yolu davam elətdirirsən. Məqsəd də bundan ibarətdir ki, bu yol uğurla davam eləsin. Mən sənin kimi, sən istedadlı adamlar Kamandar Əfəndiyevin bu yolunu, bu ifa tərzini və bu mahnısını bu cür qorusunlar, var olasan. Unudulmaz ifaçılar sırasında ustad Məmmədağa Babayevin çox özünə məxsus yeri var. Onun bənzərsiz səsi, ifa manerası həqiqətən könüllərdən getmək bilmir. Mən xatırlayıram, oxuduğu çoxsaylı şikəstə havaları var idi. Döymək hərəmi var idi. Xeyli gözəl havalar var idi ki, məhz Məmmədağa Babayevin səsinlə adamların ürəyinə yol tapırdı. Amma bu sıradan özünün yaratdığı bir hava var idi. Məmmədağa gözəlləməsi, sözləri də özünün idi. Niyə gec-gec görünürsən? Bu sözlər toyda, düyündə, hər yerdə səslənirdi və Məmmədağa Babayevi görən hər kəs o mahnını istəyirdi. Ondan sonra o yolu davam elətdirən aşıqların hamısında səsində bu mahnı yer aldı. Özü təkcə aşıqların yox, xanəndələrin, müğənnilərin də səsində bu mahnının özünə məxsus yeri vardı. Bugün Rıza Məmmədov, istedadlı aşıqımız Şirvan elindən gəlibdi. Niyə gec-gec görünürsən mahnısını təqdim eləyəcək? Və bu mahnının üstündəki möhürün də Məmmədağa gözəlləməsi olduğunu hamınız görəcəksiniz. Buyursun aşığımız. Thank you.
batmasın güllələr ağlayadı. Arzusu gözündə qaranlar kimi ceyran qarısində sərin deyənə balal balama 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 məy. İşindən pəkiman olanlar kimi qovsu da qərb oldu düşüncələr yey. Bəsliyə qaçmadım çox idi yaral, üçün qaçmadın incittin məni. Sanki bağışıydan deyirdi ceyran, vurguna oxşatım azalım səni ay dadım bir yılda. Var olasan, ən çox diqqətimi çəkən odur ki, ənənə davam edir öz yerində. Həm də Məmməd Ağa Babayevin yaratdığı bu mahnıda onun güclü səs duyumu, musiqi duyumu, sənətin dərinliklərinə enmək məharəti var. Onu da sizin yaşamağınız və yaşadmağınız şərtdir. O anlamda oxuduğunuz mahnı görə təşəkkür edirəm. Şikəstə havaları Şirvan aşıqlığında çox mühüm yer tutur. Bu da səbəbsiz deyil. Bu havanın çox özünə məxsus oxu maneraları var. Amma bu maneralar içərisində şübhəsiz ki, Aşıq Şakir Hacıyevin boğazının özünə məxsus yeri var. Mən xüsusi vurğuluyuram Məmməd Ağa Babayevin, Bəylər Qədirovun, digər böyük ustadlarımızın ifalarını. Amma Şirvan şikəstəsinin bütün hallarda yenə də möhürü Aşıq Şakir Hacıyevin adına bağlıdır. Və onun Abbas Tufarqanının sözlərinə oxuyur ki, elə gəl, elə get, yol inciməsin. O sözlər həmişə qulağımızda səslənir və görürük ki, Şirvan şikəstəsinin içərisindəki o seygah məqamına bağlı melodik axar ustadın səsində nə qədər, belə deyək ki, dərinliklərə gedib. Orada dərinlik də öz yerindədir, səsin ucalığı da. Babək Şakirin nəvəsi yenidən babasının yolunu ifa eləyəcək. Buyursun. Thank you.
şamsünə qəməri Sevdi, sevdisini illə bilərə Təşəkkürlər. Mən sənin bir sözünü də burada demək istəyirəm. Qoy tamaşaçılarımız da bilsinlər ki, Babək babasının yolunu oxuyur və mahnıları da oxumaqdan imtina eləmədi. Mənə əvvəlcədən dedi ki, mən nə qarayım ki, Şakir səviyyəsində oxuyum. Amma mən sənə deyirəm ki, səndə babanın səsindən də çalarlar çoxdur. İfa Maneyranda da o ənənəni davam elətdirirsən. Ona görə var ol, Şakirin yolu heç vaxt, Belə deyək ki, yoldan qalmayan bir yoldur, sən oldun, digər aşıqlarımız oldu bu yol, Şirvan aşıqlığında, Azərbaycan aşıqlığında gələcəyə doğru daim gedəcək. O böyük sənətkar buraya özünün möhürünü vurubdur. Var olasınız hamınız. Bir çox aşıq mahnılarında, bir çox havalarda, mən bayaq bir havada da bu barədə dedim, məsələn, Məmmədağa gözəlləməsi. Bu havalarda birbaşa sənətkarın özünün təhsil ləmsi yox, həm də istedadı barmaqları görünür. Kamandar Əfəndiyevin Aşıq Qərib dastanında təqdim elədiyi bir mahnıda da buna biz kamandar qaytarması deyəcəyik. Çünki bu Kamandar Əfəndiyevin ürəyindən, barmaqlarından, ruhundan süzülüb gələn bir havadır. Bu havanı da görürük ki, təkcə ləmsinlə, səsinlə yaratmayıbdır. Bu istedadın bütün gücünlə bu kamandar qaytarmasını Kamandar Əfəndiyev yaradıb və dastanın içərisinə yerləşdirib. Ondan sonra bütün eldə, obada bu havalar, xüsusən bu hava, kamandar qaytarması dillər əzbəri oldu.
Mevlam qanat verdi, uçdum da geldim. O belə deyək, Hələb şəhərindən necə qanatlanıb uçub Tiflisə gəlir. O yolu nizamlayanda bu ruhu, bu qaytarma ruhunu bir havaya köçürübdü. Bu havanı indi Ramin Qarayev bizə təqdim eləyəcək. Mən niyə deyirəm? Bu hava məhz ona görə də artıq hamının repertuarında, açıqlanan repertuarında bir mənalı şəkildə kamandar qaytarması şəkilində möhürlənibdir. Böyük istedadın izi olaraq. Mən Ramin'lə xahiş edirəm ki, bunu oxumaq çox da rahat deyil kamandarın bu havasını və bu yolunu. Amma onu bir daha diqqət önünə çatdıraq, çünki cəmaatın ürəyindən gələn, cəmaatın ürəyindən xəbər verən bir aşk mahnısıdır. Meydan sənindir. Gəlmişdi aldı səməndinə düşdüm də gəldim
sal məni olmaz oyma oyuna mən qurbanam qamətinə boyuna aşıq qərib şah sənəmin toyuna oyna zərzibalar biçdim də gəldim Kamandar Əfəndiyev sağ olsaydı gəlib sənin kürəyinə və ürəyinə sığal çəkərdi bu ifana görə ona görə var ol günən onu da deyim ki bu gün sən qarışıq aşıqlarımızın əksəriyyəti dədə baba aşıq libasında gəliblər Bu da səbəbsiz deyil, məhz böyük ustadlar qarşısına çıxdınız. Həqiqətən öz möhürlərini vurmuş, sənət aləmində öz izləri olan adamların qarşısına çıxdınız. O səbəbdən də sən qarışıq bütün aşıqlarımızın hamısına o libas halal olsun. Dübeyti havaları aşıqlığın alt qatını, əsas qatını təşkil edir. Bu havalar şübhəsiz ki, arxaikdir, qədim çağlardan gəlir. Bununla belə, müxtəlif zamanlarda Ən istedadlı aşıqlar özünə məxsus dübeytilər ortaya gətiriblər. Baş dübeytidən ta Azaflı Mikailin Azaflı dübeytisinə qədər yollar boyu Mirzə dübeyti, Bəylər dübeyti, Zülfəqar dübeyti kimi çoxsaylı havalar ortaya çıxıb. Onun səbəbi böyük ifaçılarla bağlıdır. Yəni Mirzə Bayramov kimi, Əkbər Cəfərov kimi qeyri-adi istedadlarla bağlıdır dübeytinin bu çıxışları. Bir yaxın keçmişdə gördüyümüz dübeyti də Bəylər Qədirovla bağlı ortaya çıxmışdı. Bəylər dübeytisi. Bəylər dübeytisi bütün hallarda Mirzə dübeytisinin neyinidir. Amma Bəylər kişi, Bəylər Qədirov özünə məxsus ləmsi, özünə məxsus səs çalarlarını mahnıya elə yerləşdirib ki, bu mahnıya Bəylər dübeyti demək də mümkündür. Yəni, tarixən Mirzə dübeytidir. Amma Bəylər dübeyti möhürünü də üstünə alıbdır. Bugün Rıza Məmmədov, gözəl aşığımız, Bəylər Qədirovun repertuarından bülbül rədifli gərailini gətiribdir. Mirzə dübeytisi, yəni Bəylər dübeytisinin üstündə oxuyacaq. Bu da bildiyimiz kimi məşhur Tahir Zöhrə dastanındandır. Orada o hissəni görəcəyik ki, nə qədər Bəylər kişi özünə məxsus çalarlar eləyib. Hətta aşığımız da dedi ki, mən Bəylər kişinin yolunu davam eləyən bərəm, mən əl çəkmədim. Çünki Bəylər kişinin səs tembri və gözəlliyi qorunmalıdır, onu yeni nəsil aşıqlar davam elətdirməlidir. Rıza, buyur, meydan sənindir. Balabançımız da sənlə bir yerdə tur alıb. Sana bülbül, sana bülbül, sana bülbül
dişin kandı, bülbül seni dişin kandı, aşıklar oduna yandı, aşıklar oduna yandı. Neden her yer elvandı, neden her yer elvandı, göksün aldı sarı bülbül, sarı bülbül, sarı bülbül, sana bülbül, sana bülbül, sana bülbül, sana Əhsan Aşıqırza, həqiqətən bəylər kişinin ruhunu şad elədin. Mən onu da deyim ki, bu mahnının kökü arxaik çağlardan gəlir, qədim çağlardan gəlir. Amma bizim bildiyimiz məşhur bir xalq mahnısı var, Xarı Bülbül. Vətən bağı al əlvandı, yol üstündə Xarı Bülbül. O mahnının da kökü buradandı. O da Dübeyti mənşəli bir mahnıdır. Bu Mirzə dübeytisində və bəylər dübeytisində, indiki halda buna bəylər dübeytisi də deyə bilərik, o keyfiyyətlər öz ifadəsini tapıb. Bax, dübeyti tarixdən gəlir, amma zaman içərisində böyük ustadlar, böyük istedad sahibi olan aşıqlarımız ona nə qədər çalarlar veriblər. O mənada üstündə bütün hallarda bəylər kişinin möhürü var. Onu unutmamalı, var ol. Saz Söz axşamının bugünkü verilişi doğrudan da böyük ustadlarımızla bağlı unudulmaz mahnıları diqqəti önünə çəkdi. Həm də yeni nəsil aşıqlar, bunlar da əslində xeyli dərəcədə ustad aşıqlarımızdır. Bir daha göstərdilər ki, həmin ənənə nə şəkildə davam edir. Ta Altay Məmmətlinin cəlli ilə başladığı, yəni Əkbər Cəfərovun yolu, sonra Ramin Qarayevin Kamandar Əfəndiyev yolunda göstərdiyi ifalar, Babək Şakirlinin ifaları, Rıza Məmmədovun ifasında gördüyümüz Bəylər Qədirov, Məmməd Ağa Babayev yolu, hamısı onu göstərdi ki, böyük ustadların yaratdığı bu məktəb, bu ifaçılıq məktəbi ənənəsi doğrudan da bugün ləyaqətlə davam edir. Aşıqlarımız öz ifalarıyla göstərdilər ki, bu yolu ləyaqətlə davam etdirirlər və imtihan verib o imtihandan uğurlu nəticə də qazana bilərlər. Son olaraq Altay Məmmətli gəldi. Mircəcanı havasından yenə unudulmaz Əkbər Cəfərovun Böyük Dayaq filmində Dədə Ələsgərin sözlərinə oxuduğu mahnı, yəni öldürür rədifli qoşmanı təqdim eləsin, onunla verilişimizi tamamlayaq. Buyursun.
çoxdur indirməyim hazarat mən bir ala göz ceyran öldürür qılıçsız tüfəksiz alır canımı qılıçsız tüfəksiz belə alır canımı kimsə bilmir günahını günahını Var olun hamınız, istəkli tamaşaçılar. Bugün bir qədirşünaslıq işini gerçəkləşdirməyə çalışdıq. Böyük ustadların, Kamandar Əfəndiyevin, Şakir Hacıyevin, Əkbər Cəfərovun, Məmmədağa Babayevin, Bəylər Qədirovun yaratdığı ifa maneraları diqqətinizə gəldi. Amma təkcə onların öz ifasından yox, o yolu davam etdirən bizim istedadlı aşıqlarımızın simasında, onların səs ləmsində, tərzində sizə çatdırıldı. Məqsədimiz ondan ibarətdir ki, böyük ənənənin yolu bu gün davam eləyir və sabaha doğru uzanır. İnşallah zaman içərisində yeni nəsillər gələcək və yeni nəsillər o böyük ustadlardan gələn yolu uğurla davam etdirəcəklər. Bu qədirşünaslıq işinə görə aşıqlarımıza da təşəkkür edirik, diqqətinizə görə də sizə minnətdarıq. Xoş günlərdə görüşmək arzusundan. Allah amanında.